Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. ASTV Xəbərin saat 16-yı olan buraxılışını təqdim edirik. Əvvəlcə bu saatın əsas xəbər başlıqları ilə tanış olaq. Prezident İlham Əliyev Qazaxıstanın baş naziri Alixan İsmayılovu qəbul etdi. Qeyri-qanuni erməni silahlılar kənd təsərrüfatı işləri adı altında təxribata cəhd etdilər. Azərbaycan hərbiçiləri dərhal müdaxilə etdi. Laçında daha bir mühüm hadisə. Tam 31 il sonra burada Laçın rayon prokurorluğunun yeni binası istifadəyə verilir. Vladimir Zelenski həyəcan təbili çaldı. Rusiya Zaporojye Atom Elektrik Stansiyasında terror aktı türətməyə hazırlaşır. İndi isə ətraflı. Prezident İlham Əliyev bugün Qazaxıstanın baş naziri Alixan İsmayılovu qəbul edib. Azərbaycanla Qazaxıstan arasında münasibətlərin strateji xarakter daşıdığını deyən dövlətimizin başçısı, əlaqələrimizin bütün sahələrdə uğurla inkişaf etdiyini vurguladı, iki tərəfli münasibətlərin gündəliyinin geniş olduğunu bildirdi. Qazaxıstan Prezidenti Kasım-Jomart Tokayevin ötən il Azərbaycana, özünün isə bu il Qazaxıstana səfəri zamanı əldə edilmiş razılıqların uğurla həyata keçirildiyini və onların icrasının daim diqqətdə saxlanıldığını bildirən Prezident İlham Əliyev bunu əməkdaşlığımızın yüksək səviyyədə olmasının göstəricisi kimi dəyərləndirdi. Ölkələrimiz arasında əlaqələrin regional əməkdaşlıq, o cümlədən Xəzər hövzəsi və daha geniş məkanda əməkdaşlıq üçün böyük önəm daşıdığını qeyd edən dövlətimizin başçısı, bu əməkdaşlığın daha da genişləndirilməsi üçün böyük potensialın olduğunu dedi. Bütün bunların ticarət dövriyyəsinin həcminin artırılması, əlavə biznes imkanlarının yaradılması, energetika, nəqliyyat və digər sahələrdə böyük miqyaslı layihələrin həyata keçirilməsi işinə xidmət etdiyini vurguladı. Prezident İlham Əliyev Alixan İsmayılovun səfərinin ölkələrimiz arasında dostluq və qardaşlıq münasibətlərinin daha da inkişaf etdirilməsinə töhfə verəcəyinə əminliyini ifadə etdi. Xoş sözlərə görə minnətdarlıq bildirən qonaq Qazaxıstan Prezidenti Kasım-Jomart Tokayevin salamlarını və ən xoş arzularını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi, onun da salamlarını Kasım-Jomart Tokayeva çatdırmağı xahiş etdi. Alixan İsmayılov qarşıdan gələn Qurban Bayramı münasibəti ilə dövlətimizin başçısına və dost Azərbaycan xalqına təbriklərini çatdırdı. Bu il ümumili lider Heydər Əliyevin 100 illik yubileyinin qeyd olunduğunu vurğulayan qonaq, ulu öndərin Qazaxıstanı həmişə səmimi dostluq münasibətləri bəslədiyini dedi. Bu il Astanada Azərbaycan və Qazaxıstan prezidentlərinin iştirakı ilə Heydər Əliyev küçəsinin açılışını ölkələrimizin və xalqlarımızın birliyinin təcəssümünü bir daha nümayiş etdirdiyini bildirdi. Dövlətimizin başçısı ulu öndər Heydər Əliyevin xatirəsinə olan hörmətə görə təşəkkürünü ifadə etdi. Bunun Azərbaycan xalqı tərəfindən yüksək qiymətləndirildiyini dedi. Azərbaycanla Qazaxıstan arasında münasibətlərin strateji tərəfdaşlıq xarakteri daşıdığını bildirən və bütün sahələrdə əməkdaşlığımızın uğurla inkişafından məmnunluğunu ifadə edən Alixan İsmayılov, qarşılıqlı fəaliyyətimizin strateji tərəfdaşlığa əsaslanan münasibətlərimizin göstəricisi olduğunu dedi. Qazaxıstanın baş naziri Alixan İsmayılov, əməkdaşlığın müxtəlif sahələrdə möhkəmlənməsi işinə Azərbaycan prezidentinin verdiyi dəstəyə görə minnətdarlığını bildirdi. Ölkəmizin Qazaxıstan üçün Cənubi Qafqazda ən mühüm iqtisadi ticarət tərəfdaşı olduğunu vurğulayan qonaq, ötən ilin nəticələrinə görə qarşılıqlı ticarət həcminin 460 milyon dolları keçərək 40% artdığını, bu ildə bu dinamikanın davam etdirildiyini məmnunluqla qeyd etdi və potensialın daha da artırılması üçün imkanların olduğunu vurğuladı. Görüşdə Qazaxıstan tərəfindən Füzuli şəhərində uşaqlar üçün yaradıcılığın inkişafı mərkəzinin inşası yüksək qiymətləndirildi. Hökumətlərarası komissiyanın fəaliyyəti qeyd olundu. Ölkələrimiz arasında neft, nəqliyyat, informasiya, kommunikasiya texnologiyaları, gəmi qayırma, humanitar və digər sahələrdə əməkdaşlıq məsələlərinə dair fikir mübadiləsi aparıldı. Son dövrlərdə Xəzər dənizi üzərindən orta dəhliz vasitəsilə Azərbaycan və Qazaxıstan, həmçinin üçüncü tərəflərin bu marşrut istiqamətində yüklərinin həcminin çoxalması məmnunluqla qeyd edildi. Bu istiqamətdə ölkələrimizin birgə səylərinin artırılmasının vacibliyi vurğulandı. Söhbət zamanı dost ölkə olan Qazaxıstan şirkətlərinin də Azərbaycanın işğaldan azad edilmiş ərazilərində müxtəlif layihələrdə iştiraki perspektivləri müzakirə olundu. Ölkəmizdə səfərdə olan Çexiya parlamentinin Deputatlar Palatasının Çexiya-Azərbaycan parlamentlərarası dostluq qrupunun rəhbəri Jan Kubik və Deputatlar Palatasının üzvü Mişal Ratiborski Fəxri Xiyabanda ümumili lider Heydər Əliyevin məzarını ziyarət ediblər. Sonra qonaqlar Şəhidlər Xiyabanında Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda həlak olan qəhrəmanlarımızın məzarlarını ziyarət ediblər.
Bugün saat 2:15-də Ermənistan Silahlı Qüvvələrinin bölmələri Gürs rayonunun Brın yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən ordumuzun Laçın rayonunun Əhmətli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrini atıcı silahlardan atəşə tutub. Bundan başqa iyunun 21-i saat 23:05-dən bugün saat 8:15-ədək Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri tərəfindən ordumuzun Xocavənd, Şuşa və Xocalı rayonlar istiqamətlərində yerləşən mövqələri də atıcı silahlardan fasilələrlə atəşə tutulub. Bölmələrimiz tərəfindən qeyd olunan bütün istiqamətlərdə adekvat cavab tədbirləri görülüb. Həmçinin qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri kənd təsərrüfatı işləri adı altında ordumuzun Ağdam və Xocalı rayonlar istiqamətlərində yerləşən mövqələrinin qarşısında uzunmüddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstəriblər. Bölmələrimiz tərəfindən görülən təxirəsə alınmaz tədbirlər nəticəsində aparılan mühəndis işləri dərhal dayandırılıb. Böyük qayıdış proqramı çərçivəsində artıq 55 ailənin evlə təmin olunduğu Laçında bugün daha bir mühüm hadisə baş verib. Yenidən qurulan Laçın şəhərində rayon prokurorluğunun inzibati binası istifadəyə verilib. Ətraflı Laçına izam olunan əməkdaşımız Rövşən İlyasovun reportajında. Bura Laçın şəhəridir. O Laçın ki, 1992-ci ilin may ayında Ermənistan Silahlı Qüvvələri tərəfindən işğal edilmişdi. Bugün isə tam 31 il sonra burada Laçın rayon prokurorluğunun yeni binası istifadəyə verilib. Rayon prokurorluğunun inzibati binasının açılışında iştirak edən baş prokurorluğun rəhbərliyi burada yaradılan şəraitlə tanış oldu. İstənilən şəxsin profilindən girməlidir. 103 dənə olubdur sizə. Yeni bina bütün zəruri avadanlıq, kompüter sistemi, kommunikasiyalar və mühəndis qurğuları ilə təchiz edilib. Mən fikirləşirdim, görəsən, mən yaş mənə imkan verəcək mi ki, mən doğma, yurduma, torpağıma gedim. Şükürlər olsun ki, bu günləri bura gəlmişəm. Mən Laçın tanıyamadım. Laçın əvvəlcə mənim təsəvvürümdə bir küçə idi. O küçənin sağ tərəfi də, sol tərəfi də dərin dərə idi. Amma bu gün görürəm ki, Laçın... Öz evimizin orientirini tapa bilmirəm. Laçın o qədər dəyişib, şəhər o qədər gözəlləşib. Laçın şəhəri Azərbaycan nəzarətinə keçənə dək, Ermənistanın aidiyyəti dövlət orqanları və orada qanunsuz məskunlaşdırılmış erməni milliyyətindən olan şəxslər tərəfindən şəhərdə yerləşən istismara yararlı vəziyyətdə olan 2020 fərdi yaşayış evindən 1511-i qəsdən tamamilə dağıdılıb, məhv edilib və istismara yararsız vəziyyətə salınıb. Yeni inzibati binada keçirilən əməliyyat müşavirədə Baş Prokuror Kamran Əliyev bu barədə danışdı. Bildirdi ki, 27 ümumi yaşayış binasından 19-u qəsdən tamamilə dağıdılaraq məhv edilməklə istismara yararsız vəziyyətə salınıb. 8-nə isə müxtəlif həcmli zərər vurulub. Ümumilikdə 190 inzibati binadan 143-ü qəsdən tamamilə dağıdılaraq məhv edilməklə istismara yararsız vəziyyətə salınıb. 47-sinə isə müxtəlif həcmli zərər vurulub. Eyni əməllər Laçın rayonunun kəndlərində də törədilib. Qeyd edilən faktlar Baş Prokurorluğun İstintaq İdarəsində istintaqa aparılan cinayət işi üzrə sübutlarla müəyyən edilib. İşğal altında olan dövrdə burada bizim ekolojiyə ciddi ziyan vurulubdur. Bununla bağlı bizim sübutların toplanması, iqtisadi sahədə, yəni hansı miqyasda iqtisadi ziyan vurulub Azərbaycanın bu işğal dövründə, bütün bunlarla bağlı sübutların toplanması prosesi davam edir. Bu bütün bunlarla bağlı konkret tapşırıqlar bir daha verildi və hesab edirəm ki, yerində olanda bizim prokurorluq əməkdaşları bu sahədə daha səmərəli fəaliyyət göstərəcəklər. Müşavirədə işğaldan azad edilən bütün ərazilərdə, o cümlədən Laçında davam edən sürətli tikinti quruculuq işlərindən də danışıldı. Bildirildi ki, Prezident İlham Əliyev dəfələrlə Laçın rayonuna, o cümlədən Laçın şəhərinə etdiyi səfərlər, aparılan bərpa quruculuq işləri ilə yerində tanış olması həm də bu bölgənin mühüm strateji əhəmiyyətindən xəbər verir. Müşavirədən sonra şəhərdə aparılan quruculuq işləri ilə tanışlıq oldu. Laçına biz gələndə yol boyu gəldiksə, ərazilərimizin hansı vəziyyətdə olduğunu kəndlərin, rayon ərazilərinin işğal dövründə tarmar olunduğunu, dağıldığı, yağ düşmən tərəfindən daş üstə bir daş qoyulmadığını gördük. Amma bir tərəfdən, digər tərəfdən çox böyük qürur hiss keçirdik ki, bütün bu ərazilərdə çox böyük tikinti quruşdurma işləri görülür. Ərazilər yenidən qurulur, möhtəşəm işlər görülür. Böyük qayıdış konsepsiyası çərçivəsində əhalinin Laçına köçürülməsi prosesi davam edir. Artıq 213 nəfərdən ibarət 55 ailə Laçın şəhərinə yenidən bərpa edilən evlərinə köçürülüb.
Rövşən İlyasov, Nuray Mustafa, Zahir Dadaşov, Kamil Eldaroğlu, ATV Xəbər. Ölkəmizdə rəsmi səfərdə olan Qazaxıstanın başnaziri Alixan İsmayılov Azərbaycanlı əmkarı Əli Əsədovla görüşüb. Görüşdə iki tərəfli gündəliyin aktual məsələlərinə toxunulub. Daha sonra Azərbaycan və Qazaxıstan arasında danışıqların yekunlarına dair növbəti sənədlər imzalanıb. Başnazir Əli Əsədovun Qazaxıstan Respublikasının başnaziri Alixan İsmayılovun iştirakı ilə iki ölkənin nümayəndə heyətlərinin görüşü keçirildi. Görüşdə Alixan İsmayılovun Qazaxıstanın başnaziri vəzifəsinə yenidən təyin olunduqdan sonra ilk xarici səfərini məhz Azərbaycan etməsindən məmnunluq ifadə olundu. Qeyd edildi ki, ötən il Azərbaycan və Qazaxıstan arasında diplomatik münasibətlərin qurulmasının 30 illiyi ilə əlamətdar olub. Bu illər ərzində iki ölkə bütün sahələrdə konstruktiv dialoq və qarşılıqlı faydalı əməkdaşlığın qurulmasına nail olub. Vurğulandı ki, dövlət başçılarının birgə səyləri ilə Azərbaycan-Qazaxıstan strateji tərəfdaşlığı bugün bütün istiqamətlər üzrə inkişaf edir və geniş miqyaslı xarakter daşıyır. Ticari-iqtisadi əlaqələrində yüksələn xətlə inkişafı qeyd olundu. 2022-ci ildə əmtə dövriyyəsinin əhəmiyyətli şəkildə təxminən 4,5 dəfə artaraq 600 milyon dollar həddinə çatdığı məmnunluqla vurğulandı. Görüşdə nəqliyyat-logistika əlaqələrinə xüsusi toxunuldu. Bildirildi ki, Transxəzər beynəlxalq nəqliyyat marşrutu bütün region üçün mühüm əhəmiyyət kəsb edir. Ötən il Azərbaycan və Qazaxıstan arasında yükdaşımaların ümumi həcminin təxminən 3 dəfə, tranzit yükdaşımalarının isə 3,2 dəfə artmasından məmnunluq ifadə edildi. Neft-qaz sahəsində əməkdaşlığın müsbət məcrada inkişafı vurğulandı. İki ölkənin kənd təsərrüfatı, mədəniyyət, humanitar və digər sahələrdə də qarşılıqlı əlaqələrinə toxunuldu. Daha sonra Azərbaycan və Qazaxıstan arasında danışıqların yekunlarına görə növbəti sənədlər imzalandı. Bugün nəqliyyat və logistika sahəsində bir sıra mühüm sənədlər imzaladıq, amma mən əsas 3 mühüm saziş üzərində dayanmaq istəyirəm. Birincisi, aviasiya rabitəsi sahəsində indi bizim iki ölkə arasında icazə verilən hava uçuşlarının həftə ərzində sayı 32 reis təşkil edir. Aviadaşıyıcılar artıq bu hədəfə çatıblar. İndən belə isə icazə verilən reislərin 42-yə çatdırılması münasibəti ilə artıq müvafiq sənədlər imzalanıb. Yəni artıq 10 reis əlavə olunur. Bu birinci sənəddir. İkinci imzalanan sənəd sözsüz ki, Transxəzər beynəlxalq nəqliyyat marşrutuna aiddir. Burada bizim ən böyük nailiyyətimiz Vahid Logistika şirkətinin yaradılması haqqında sənədin imzalanmasıdır. Yəni Azərbaycan, Qazaxıstan Respublikaları, həmçinin Gürcüstan arasında Vahid Logistika şirkəti yaradılır. Görüşdə həmçinin yüksək texnologiyalar, telekommunikasiyalar və bərpa olunan enerji sahələrində qarşılıqlı faydalı əməkdaşlığın inkişaf perspektivləri müzakirə edildi. Kamil Eldaroğlu, Elçin Tağıyev, ATV Xəbər. Davam edirik. Birləşmiş Ştatların Texas ştatında tornado ciddi fəsad törədib. Təbii fəlakət nəticəsində 3 nəfər həlak olub, xəsarət alanların olduğu bildirilir. Matador şəhərində qeydə alınan şiddətli külək bir çox evi dağıdıb, ağaçları kökündən qoparıb. Elektrik enerjisinin verilişində problemlər yaşanıb. Şahidlərin sözlərinə görə şəhərə tenis topu böyüklüyündə dolu da yağıb. Gecə saatlarında Ukraynanın bir neçə vilayətində hava həyəcanı elan edilib. Odessa üzərində 3 dron vurulub. Rusiya tərəfi isə Ukrayna ordusunun Krımı Xersonla birləşdirən yola raket zərbəsi endirdiyini açıqlayıb. Digər tərəfdən Ukrayna prezidenti Volodymyr Zelenski Rusiyanın terror hücumu planlaşdırması ilə bağlı xəbərdarlıq edib. Zaraz naşa rozvidka otrimala informasiya pro te, şo Rusiya rozglədaya ssenari terroristiknogo aktu na Zaporizhki atomni stansiya. Kəşfiyyatımızın əldə etdiyi məlumata görə, Rusiya Zaporojye Atom Elektrik Stansiyasında radioaktiv maddələrin atılması ilə nəticələnəcək terror aktı senarisini nəzərdən keçirir. Onlar bunun üçün bütün hazırlıqları görüblər. Əfsuslar olsun ki, mən dəfələrlə xatırlatmalı olmuşam ki, radiasiya dövlət sərhədi tanımır və onun kimə zərbə vuracağını yalnız küləyin istiqaməti müəyyənləşdirir. Əllərində olan məlumatı tərəfdaşlarla paylaşacaqlarını deyən Zelenski, bütün dünyanın, Avropa, Amerika, Çin, Braziliya, Hindistan, Ərəb dünyası və Afrikanın bu barədə məlumatı olmasının vacibliyini vurğulayıb. Bu dəfə vəziyyət Kaxovkadakı kimi olmamalıdır. Dünyaya xəbərdarlıq edilib. Deməli, dünya hərəkətə keçə bilər və keçməlidir. Kremlin mətbuat katibi Dmitri Peskov Ukrayna liderinin bu açıqlamasını növbəti yalan adlandırıb.
Rusiya tərəfi həmçinin Ukraynanı Kırımı Xersonla birləşdirən yola raket zərbəsi endirməkdə günahlandırır. Sivas körfəzindən Kırıma gedən yolda körpülər Ukrayna ordusunun raket hücumuna məruz qalıb. Bu barədə Xerson vilayət administrasiyasının Rusiya tərəfindən təyin olunmuş rəhbəri Vladimir Saldo məlumat verib. O körpülərdə yol örtüyünün zədələndiyini, əhali arasında itki olmadığını bildirib. Saldo zərbənin Storm Shadow raketləri ilə indirildiyini ehtimal edir. Ukraynanın Cənub Əməliyyat Komandanlığı isə bildirir ki, Odessa vilayəti üzərində 3 kamikadze dron vurulub. Bir pilotsuz uçuş aparatı hədəfə çatıb. Dronun konkret hansı əraziyə düşdüyü açıqlanmır. Mülki əhali arasında xəsarət alan yoxdur. Gecə saatlarında daha bir neçə vilayətdə hava həyəcanı elan edilib. Xarkov, Krivoy Rog və Kremenchukda partlayışlar olub. Fərda Abbasova, Səkinə Bababəyova, ASTV Xəbər. Bu arada Almanya kansleri Olaf Scholz bir daha bəyan edib ki, Rusiyanın Ukraynaya qarşı müharibəsi bitənə qədər Ukrayna NATO-ya üzv olmayacaq. O, hazırda prioritet məsələnin Ukraynanın təhlükəsizlik zəmanətləri və ordunun döyüş qabiliyyətinin artırılması olduğunu vurğulayıb. Kansler bir daha Ukraynaya lazım olduğu müddətdə dəstək vəd edib. O, qeyd edib ki, hazırda Almanyanın Ukraynaya yolladığı mülki və hərbi yardımın həcmi 16,8 milyard avro təşkil edir. Almanya bu göstəricidə Birləşmiş Ştatlar sonra ikincidir. Scholz Ukraynaya zəruri silahlar, o cümlədən zirehli döyüş maşınları, hava hücumundan müdafiə sistemləri və artilleriya tədarükünün davam edəcəyini vurğulayıb. ASTV xəbəri izləyirsiniz. Asan könüllülərinin 3-cü karyera sərgisi keçirilib. Sərgidə 50-dən çox dövlət və özəl şirkət müxtəlif vakansiyalar təqdim edib. Özümü bir növ asan məktəbinin məzunu kimi hesab edirəm. Könüllülük bizə həyatda çox böyük təcrübə qazandırır. Bu günləri artıq mən 9 aydır Cənubi Qafqazın ən böyük tibb müəssisəsində çalışıram. 22 yaşlı Sultan İbrahimli keçmiş asan könüllüsüdür. O, könüllülük təcrübəsi ilə bugün öz karyerasını qurub. Bu işdə ona Asan Kadır Karyera Mərkəzi də dəstək göstərib. Bu baxımdan 3-cü karyera sərgisi də asan könüllülərinə yeni iş imkanları təklif edir. 50-yə yaxın şirkət təmsil olunur və bu şirkətlər asan könüllüləri üçün bir sıra iş, təcrübə, fürsətləri, imkanları təklif edir. Həmçinin bu karyera sərgisi hesab edirik ki, asan könüllüləri ilə işə götürən şirkətlər arasında yaxşı bir şəbəkələşmə əlaqələr, işgüzar əlaqələr yaradılması üçün də müsbət töhfəsini verəcəkdir. Dövlət və özəl şirkətlər sərgidə müxtəlif vakansiyalarla iştirak edir. Bugünün sonunda bütün sivlərimizi dəyərləndirəcəyik. Müəyyən həm internship proqramlarımız, həmçində aktiv vakansiyalarımız üzrə həm bazamızı əlavə edəcəyik, həmçində uyğun və orta yarlı bütün namizədlərin əlaqə saxlayacağıq. Vətəndaşların müraciətləri bərabər hüquqlu, şəffaf şəkildə qiymətləndirilir. Namizədlər işə qəbul qaydalarına əsasən test mərhələsinə cəlb olunurlar. Onların ilkin olaraq müraciətləri dəyərləndirilir və müsahibə mərhələsinə, birbaşa müsahibə mərhələsinə dəvət olunurlar və onlara bu barədə məlumatlar verir. Zad Universitetində təhsil üzrə menecment ixtisasının 2-ci kurs magistr tələbəsiyəm. Karyera gününün iştirak etmək çox sevindiricidir, çünki uzun müddətlik gözləyirdim. Müxtəlif şirkətlərə müraciət elədim. Boş vakansiyalar olan yerlərə müraciət elədim, CV-lər verdim. İnşallah dəyərləndirilməsini gözləyirəm. Asan könüllülərinin işlə təmin edilməsi məqsədi ilə yaradılmış Asan Kadır Karyera Mərkəzi artıq 7 ildir ki, fəaliyyət göstərir. Bu müddət ərzində 3300-dən çox gənc işlə təmin olunub. Əntiqə Fərəcova, Seymur Mehdiyev, ASTV Xəbər. Xəbər verdiyimiz kimi son günlər yağan aramsız yağışlar nəticəsində Gəncədəki süni göldə suyun səviyyəsi yenidən kəskin artıb. İstinad divarlarına aşan su bəzi küçələri basıb. Son vəziyyətlə bağlı məlumatları hazırda əməkdaşımız Xaliq Qurbanlı bizə birbaşa bağlantıda çatdıracaq. Bir daha salam Xaliq. Hansı tədbirlər görülür? Vəziyyət necədir? Buyurun. Salam, hər vaxtınız xeyir olsun. Xəbər verdiyimiz kimi Gəncədə 12 hektarlıq göldə kritik vəziyyət davam edir və hazırda da qərb bölgəsində Gəncə şəhərinə güclü yağış yağmaqda davam edir.
göldə aparılan qabaqlayıcı profilaktik tədbirlər Fövqəladalar Nazirliyinin su pompaları tərəfindən suyun göldən kənarlaşdırılması prosesi davam etdirilsə də operatorumuzdan xahiş edək, artıq gölün aşağı hissəsində olan bəndin bir hissəsinin beton üzlüyü tamamilə sıradan çıxmışdır və göl daşma təhlükəsi ilə üz-üzədir. Göl daşacağı təqdirdə ərazidə olan ilkin məlumata görə 12 hektarlıq olan göldə olan 300 min kub su kütləsinin şəhərin müxtəlif yaşayış məntəqələrinə dolma təhlükəsi var. Ümumilikdə bu təbiət hadisəsinin aradan qaldırılması istiqamətində hansı tədbirlər görülür? Bununla bağlı bizə canlı bağlantıda Fövqəladə Hallar Nazirliyinin Gəncə Regional İdarəsinin rəisi Kənan Aşurov məlumat verəcək. Kənan Aşurov, xoş gördük. Ümumi vəziyyət necədir? Buyurun. Ümumi vəziyyət son dövrlər yağan yağıntılar nəticəsində park ərazisində yaradılmış suyunu göldə bənddə gördüyünüz kimi xəsarət əmələ gəlmişdi və bu gölün su səviyyəsinin aşağı salınması üçün 50 texnika, 25 texnika və 50 nəfər şəxsi heyətlə şəhərin müxtəlif yerlərində suyun səviyyəsinin aşağı salınması işləri aparılır. Ümumilikdə təhlükə baş verəcəyi təqdirdə Gəncə şəhərini nə gözləyir? Təhlükə baş verəcəyi təqdirdə burada əsasən suyun axıntı istiqaməti Kəpəz rayon hərbi komissarlığının yerləşdiyi binəyə tərəf olduğu üçün orada adsız küçələrdir. Yəni orada yaşayış evləri sonradan inşa olunub və onların heç bir sənədləri yoxdur. Təcrübə göstərir ki, orada yerləşən təxminən 25 yaşayış evi ciddi xəsarət görə bilər. İrəlki yağışlarda da ayrı-ayrı vaxtlarda həmin yaşayış evlərinə su dolması müşahidə olunmuşdur. İndi hal-hazırda qabaqlayıcı tədbirlər olaraq həmin ərazidə yaşayan vətəndaşların evakuasiyası təmin olunubmu? Həmin ərazidə həmin vətəndaşların müvəqqəti təxliyəsi məsələsi aparılır. Yəni, müvəqqəti təxliyə deyərkən onların evlərindən müvəqqəti şəkildə heç bir əşyalarını götürmədən, yəni böyük kök eləmədən evakuasiyaları bəli həyata keçirilir, onlarla marifləndirici söhbətlər aparılır. Təşəkkür edirəm. Buyurun. Çox sağ olun. Sağ olun. Qeyd edək ki, hazırda Qərb bölgəsində qeyri-sabit hava şəraiti hökm sürməkdədir və Daşkəsən və Göygöl rayonu istiqamətində dağlara yağan leysan xarakterli yağışlar məhz bu yarğan vasitəsilə suyunu gölə gələrək dolur. Buradan isə gördüyünüz kimi gölün bəndini, beton bəndini tamamilə yararsız hala salmışdır və hər an bəndin bu hissəsi tam şəkildə dağıldıqda gölün daxilində olan bütün su kütləsi məhz bu istiqamətə, şəhərin aşağı istiqamətinə doğru irəliyəcək ki, bu da ciddi şəkildə təhlükədən xəbər verir və aldığımız məlumata görə hazırda sel suları Göygöl rayonunun Topalasanlı kəndində ciddi fəsadlar törətmişdir və hazırda rayon Fövqəladə Hallar Komissiyası eləcə də Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli qrupları ərazidə qabaqlayıcı tədbirlər aparmaqda davam edir. Bizdən hələ ki bu qədər, buyurun, söz yenidən sizlədir. Təşəkkür edirəm ətraflı məlumat üçün. Muğam aləmi 6-cı Beynəlxalq Musiqi Festivalı çərçivəsində keçirilən Beynəlxalq Muğam müsabiqəsinin qalibləri müəyyənləşib. İyunun 18-dən etibarən Heydər Əliyev Fondu və Mədəniyyət Nazirliyinin təşkilatçılığı, Elm və Təhsil Nazirliyinin Azərbaycan Milli Konservatoriyasının dəstəyi ilə keçirilən Beynəlxalq Musiqi Festivalı çərçivəsində Beynəlxalq Muğam müsabiqəsinin qalibləri açıqlandı. İnstrumental ifaçılıq və xanəndəlik kateqoriyası üzrə finala 10 iştirakçı yüksəldi. Beynəlxalq Musiqiçilər Heyətinin qiymətləndirməsinə əsasən instrumental ifaçılar arasında Azərbaycan təmsilçisi Cahandar Mikayılov 3-cü yerə, Şoxi Johan Yoriyev ikinci yerə, Anar Vəlizadə isə birinci yerə layiq görüldü. Müsabiqənin instrumental ifaçılıq üzrə qrampili mükafatçısı isə Vagif Təhməzov oldu. Mən
başka muğam ifaçıları, yani müsabiqada olan ifaçılara qulaq asmışam. Fikirləşmişəm ki, bəlkə də mən də nə vaxtsa bu müsabiqənin iştirakçısı olaram. Şükürlər olsun ki, qalibi oldum. Müsabiqə həqiqətən çox çətin müsabiqə idi. Mən indiyə kimi bir çox müsabiqələrdə iştirak eləmişəm, amma bu inanılmaz yani çətin bir. Şükür ki, hər şey çox yaxşı oldu. Yəni çox xoşbəxtəm. Xanəndələr arasında isə Dostmurod Neqmurodov 3-cü yer, Daşqın Kürçaylı 2-ci yer, Mirəli Sarızadə isə 1-ci yer tutdu. Özbəkistan təmsilçisi Mohit Çehra Şahmurodova isə müsabiqənin Grand Prix mükafatına layiq görüldü. En son müsabakada 2017-ci yılda Şərq Taranaları Beynəlxalq Musika Festivalında çıkmıştım. Orada da birinci olmuştum. Bundan sonra da müsabakalara katılmıyordum heç bir zaman. Bugün çok çok heyecanlandım. Tədbirdə çıxış edən Beynəlxalq Müsiflər Heyətinin üzvləri 2009-cu ildən keçirilən müsabakanın əhəmiyyətindən söz açdılar. Həmçinin muğamın bütün dünyada təbliğ edilməsi istiqamətində Azərbaycan Respublikasının birinci vitse prezidenti Heydər Əliyev Fondunun prezidenti Mehriban xanım Əliyevanın həyata keçirdiyi layihələrdən danışıldı. Sıralamaya dereceyi göremeyen. Tədbir çərçivəsində Milli Konservatoriyanın rektoru, xalq artisti Siyavuş Kərimi və UNESCO-nun sülh artisti Şərq Orkestrinin yaradıcısı Nasir Şamma arasında əməkdaşlıq müqaviləsi də imzalandı. Musiqi festivalı çərçivəsində təşkil edilən elmi sesiyalar bugün də davam etdi. Növbəti sesiyalar muğam toplama, qoruma, arxivlənmə və yayma problemləri mövzusuna həsr olundu. Növbəti sesiyalar muğamın toplama, qoruma, arxivləşmə və yayma problemləri mövzusuna həsr olundu. Həmçinin məqam janrının tarixinə dair materiallar mövzusunda məruzələr dinlənildi. Sesiyada azərbaycanlı mütəxəssislərlə yanaşı Türkiyə, Özbəkistan, Yaponiya və digər ölkələrdən gələn alimlər, tədqiqatçılar çıxış etdilər. Günlas Hacıyeva, Novruz Kazımov, Sevgi Əlizadə, Röya Qarabağlı, ASTV Xəbər. Bir-birindən maraqlı çıxışlarla tamaşaçıların zövqünü oxşayan 6-cı Muğam Aləmi Beynəlxalq Musiqi Festivalının son günü Muğam Marafonu ilə davam edəcək. Marafon şənbə günündən bazar gününə qədər 24 saat ərzində keçiriləcək. Hər saatda bir qrup 45 dəqiqəlik ifa ilə çıxış edəcək. Şirvanşahlar Sarayında bir-birinə əvəz edən 24 qrupun Muğam ifaları həm internet üzərindən, həm də mədəniyyət kanalı vasitəsilə canlı yayımlanacaq. Aradakı 15 dəqiqəlik fasilələrdə isə dünyanın müxtəlif nöqtələrində yerləşən elektron musiqi prodüserlarının canlı ifaları yayıma qoşulacaq. Hələlik isə bu qədər. Hadisələrin inkişafını ASTV Xəbərin növbəti buraxışında izləyə bilərsiniz. Efrimizi isə Çöl Adamı verilişi davam etdirir.